一个带着谁 ？You got a family? I need you there. Do we try to resist being last on your list? But no other man gonna do. 일단 대리 başlıyor sonra kulağa sarsan. So I'm saving all my. 일단 대리 başlıyor sonra kulağa sarsan. Okuyacak da usta. Yar, gittik. Hər vaxtınız xeyir olsun xanımlar və cənablar və qarşınızda şovumuzun aparıcısı İlqar Mikayloğlu. Şadan qrupu ilə, Əli bəy ilə və təbii ki, mənim bir yerdə İlqarla xeyrə qarşı olsun başlayır. Hər vaxtınız xeyir, gecəniz xeyrə açılsın və bugündən də bizim çox maraqlı qonaqlarımız var. Aktor nöqtəyi nəzərindən, müğənni nöqtəyi nəzərindən maraqlı insanlardır. Gəlsin, onları bilmirəm nə baş verəcək. Amma bircə onu deyə bilərəm ki, bu iki qonağın biri həmişə mənim qonağım olanda hər dəfə istədiyi istəməliyi, verilişdə nəsə qeyri-adi bir şey baş verir. Bugün nə baş verəcək, onu deyə bilmirəm, amma fakt baş verə bilər. Hərçənd ki, verilişə hələ hazırlaşan məqamda, birdən-birə internetin də baxmadı, abi, axtarırsan, baxırsan və mənə bəlli oldu ki, bizdə həqiqətən hər şeydən pul qazanmağı bacarırlar. Hər şeydən. Hər şeydən. Hər şeydən. Hər halda söhbət nədən gedir və nəyi nəzərdə tuturam, onu birazdan deyəcəm, amma fakt çox maraqlıdır. Hey, bunu qoyuram bir kənara, amma yaddan çıxarmaq lazım deyək ki, bu günlərin bizdə Azərbaycanın Konstitusiya günüdür və ona görə də bunu ilə bağlı hər birimizi təbrik edirəm. Allah can sağlığı versin hamımıza və Konstitusiyada olsun başınızda, çünki əsas qanunumuzdur. Bəli. Bir şey olan kimi dərhal ona baxır, Konstitusiyada görürsən nə var, bu var və salam, belə də olmalıdır. Elə də olur. Neysə, hey, mən keçirəm yerimə və bu günlərim Əli bəy çox sakitdir. Siz olmaq ki, dünənki hadisələrdən sonra... Yox, mənim sənə gələn həftə sürprizim olacaq o barədə. Mən başa düşə bilməm. Mən sənə dünənlərim heç bir pisliyə eləmədim əslinə qalsa. Əksinə, mən sənə üçün ürəyindən keçən bir hansısa bir arzunu reallaşdırdım. O mənim elə belə ürəyimdən keçmişdi. Mən deməmişdim o olsun. Mən sənə yaxşı, mən sənə yenə də hansı danışdığım əhvalatı yenə danışa bilərəm. Biri yanar avtobusda, bu nə deyə, bu nə olan məsələ deyə, arvadım burdan dən gelir beynimi, işə gedirəm rəisim hər dəfə mənə deyir ki, izahat yazginan, o bir sərəfdən uşaqlar beynimi xərəb edirlər və bu məqamda da bunun çiğnində mələk oturur, bax, hamısını yazır da, bu deyir axı, yazır. Sonra mələk deyir, baxır, bunlar hamısı mənə tanış gəlir. İstəyir eləmək lazımdır, tanış gəldi, gəlmədi. İndi fakt hər halda bu arzu sənin dilindən çıxdı. O mənim ürəyimdən keçdi də, qalmadı. Bəs mən sənə bu dəqiqə nəyi danışdım? Keçdi, getdi İlqar o. Keçir, gedir, qayda gəlir. Amma mənim sürprizim gələn həftə. İnşallah, gözləyəm. Mən hazıram, problem yox. Hər halda bu günlərin bizim Konstitusiya günümüz olduğuna görə, günümüzün fotosu da belə bir məqamdır, belə bir fotodur. Söhbət Konstitusiya ilə bağlıdır və düzdür, mən deməzdim ki, hər birimiz Konstitusiyanı əzbər bilir, amma fakt. Burada yazıb, əsas məqamlardan biri yəni, Azərbaycan Konstitusiyası 5 bölmədən, 12 fəsildən və 158 maddədən ibarətdir. Bəli. Belə. Nəysə, həmin xəbərlə, pul qazanmaqla bağlı, nədən pul qazanmışsan indiyə kimi? Sən pul qazanmışsan sözdən, senaridən, yazmaqdan və s. və ilə. Ya, aktor, vs. Aktor kimi. Və s. Şadan misal üçün pul qazanıb oxumaqdan, mahnı yazmaqdan, və s. və ilə axır. Yəni, bunların hamısı mahnı ilə bağlıdır. Məndə də haradasa təqribən elə bir şeydir, amma fakt Azərbaycanda həqiqətən hər əşyadan mı deyim, hər məhsulda, hər şeydən pul qazananlar var. Bəlkə bizdə qazandıq, görəyim. Yaxşı, mən onu oxumamışdan, onu deməmişdən qabaq, mən istəyirəm ki, bir dənə o video var, ona baxaq, ondan sonra. Yaxşı. Getdik. Bax, dərman verdi. Bura gəl. O nədir?
Dərman. Az bunlardansa biraz sərimsaq kötüyünü eşək üstündə qaynat, iç, xırıb kəsilsin. Hə, yaxşı yadıma düşdü. Biraz da içinə qırmızı istiyat söksən, lap yaxşı olar. Bura bax. Hə, qarı nənə. Hə. Bu həkimliyi hardan öyrənmişsin? Elə biz atababadan belə adət eləmişik. Kimini küpə ilə, kimini çildaq ilə, kimini duva, kimini də qan almaqla yaxşı eləmişik. Bəsdir, bəsdir qarı nənə. Bura nağıl açmaq yeri deyil. Siz ona fikir vermin Dilara bacı. Bu bizim kəndin simsiz teleqrafı Fatmanlısı qarda. Haradan siz orada xəbər verər. Həmin o uzunqulaq südündən söhbət gedir. Yevlağın kəndlərinin birində uzunqulaq südünün çox gözəl bir biznesi açılıb və sən biləni onun qramını deyim ya, 50 qramını deyim, hər halda 100 qramını deyim. Niyə məhz mən biləni? Hə. Mən bilmirəm axı. Bax, mən sənə deyim, deməli həmin o uzunqulaqdan gündə maksimum 50 qrama yaxın süd sağılır. Və tərkibindəki o xüsusi maddələrinə görə südləri üstəliyir. Bizim o bildiyimiz o keçi südüdür, inə südüdür. Bəli, normal, bu anormaldır, bu da normal süddür də. Sonra bu qoyun südüdür, bütün bunların hamısını üstəliyir. 10 qramı 1 manatdır. İndi say. 10 qramı 1 manat. 10 qramı 1 manat. Bəli. 1 litrdə nə qədər olur? 100 manat olur. Hə. Görürsən, bu ağıllı başlı biznesdir. Bu ağıllı başlı puldur. Və bundan bizimkilər çox gözəl formada istifadə edir. Uzunqulağı ciddi almaq lazımdır əslində. Əslində qalsa, hə. Onun bir çox xüsusi maraqlı xüsusiyyətləri var. Mənim hələ o dövrdən yadımdadır ki, minalanmış sahəyə uzunqulaq düşəndə heç vaxt baxdamırdı. O deyilər, uzunqulaq nə bilir Zəfəran nədir? O məncə laf yaxşı bilir Zəfəran. Bilir, bildiyinə görə də südü eləsi çox bağlıdır. Ondan sonra onun üstə vurduğun yükü, onun çəki nisbəti ilə götürəndə o qatırdan, atdan və yaxud da ki, başqa yük daşıyan heyvanlardan daha yaxşı daşıya bilir yükü. Ona görə südü elə... Və ona görə də südü istisna olunmur ki, amma mənim üçün həqiqətən də maraqlı gələn nədir? Elə baha qiymətə süd, özü həqiqətən də əksər xəstəliklərin çox gözəl dərmanıdır. Əbəs yeri o kinoda onun adı çəkildi. Azdır deyə ona görə bahalıdır da. Bəlkə də azdır ona görə, digər tərəfdən bəlkə də çox gözəl dərmandır. Aspirini misal üçün tonla ala bilirsən də, maaş alanda, əslinə qalsa. Görsən, aspirin çox ucuzdur. Əsl tərlətməkdən başqa iş eləmir, amma uzunqulağın südü. Yox, maaşa qalanda sən tondan ala bilirsən də. Mən belə də. Sən yarım ton alırsan, yaxşı. Mən yarım ton, hə. Eybi yox, problem yoxdur. Neysə, yenə də xəbərlərimizdən başlayaq və görək bugünkü xəbərlərimizdə bizə çox maraqlı məqamlar var. Söhbət nədən gedir? Tutuquşu. Nə baş verib? Amerikada bir gənci küçədə dava elədiyinə görə həbs ediblər. Əslində qalsın, bu normal bir hadisədir. Bizə də bunların hamısı baş verir. Amma ilk baxışdan belədir. İkinci baxışdan bəlli olur ki, məhz tutuquşunun sahibi tutuquşunun özü ilə dava elədiyinə görə polisə aparılıb. Haa, mübahisə eləyiblər evdə? Yox, küçədə. Haa, küçədə. Tutuquşu ilə mübahisə eləyib, dava eləyib. Ağıllı başlı davaya çıxıblar. İctimai əsayişi pozublar da. Hər ikisi, həm tutuquşu, həm də ki, Markın özü ictimai əsayişi pozub. Və yolla gedəcək bir yana dalaşmağa başlayıblar. Ətrafdakılar da bu səsküydən hətta narahat olub. İndi təsəvvürlə, Mark tutuquşunu hansı pis sözlərlə söyüb və tutuquşu buna cavab qaytarıb. Bu dözməyib, bir-iki dənə yaxşı tutuzdurub tutuquşuya, tutuquşu yenə də dözməyib. Yenə də ona cavab qaytarıb. Bu əməl başı dil bilirmiş tutuquşu. Nəinki dil bilirmiş, zərbələri də bilirmiş. Lazım olan sözləri bilir. Hansı sözlərə cavab qaytarmaq lazım. Mübahisəyə lazım olan sözləri bilir. Həm mübahisəm də davaya. Və şahidlər də deyilər ki, Mark öz tutuquşuna hətta bir neçə güclü zərbə indirib. Buna baxmayaraq, Markın üzündəki və barmaqlarındakı çapıqlar onu göstərir ki, tutuquşu da bu davada sakit dayanmayıb. Tutuquşu da Marka qəşən zərbələri indirib. Hər halda ikisi də davəli mi? Birinci kim vurur, əsas odur? Mark. Ona görə də Markı tutub aparıblar. Bəli. Tutuquşu tuta bilməyiblər hələ ki. Tutuquşu çıxıb gedib. Quş azad. Bizdə belə tutuquşu olmaz məncə. Bizdə tutuquşular var, amma belə deyil. Belə deyil. Vuruşan deyirlər. Belə davakar deyirlər. Quşdular. Bu normal sadə. Normal sadə quşdular, amma o əsl tutuquşudur. Bu belə. Növbəti xəbərə baxaq, deməli, vertolyotun başına nə gəlib. 15 ay davamlı olaraq 24 yaşlı bir gənc sakit okyanda gəmidə üzür. Matrosdur. Sahilə çıxmır. Və həmin o helikopter, həmin o məşhur mahnı ona aid deyil.
sahilə çıxmır bu adam. 15 ay təzəvvürə girən ki, okeanda laynerdə işləyir, gəzir və fikirləşir ki, nəsə bir maraqlı nəsə eləməliyəm mən. Və elə mətənbəli elə həmin o gəmi hansı ki, şirkətə ki məxsusdur, həmin o şirkətə məxsus helikopterə minir. Matros super deyə, matros helikopterdə sürə bilir. Minir və uçur yaxınlıqdakı bir adaya. Orada dükandan özə bir dənə şokoladı alır. Bir dənə? Bir dənə. Və təzdən minir həmin o helikopterə, təzdən geri qayıdır gəmiyə. Və dərhal da bu ekstremin müqabilində bu adamı tuturlar, salırlar gəmidə, saxlayırlar. Bir dəqiqə, neynəmsən, bəs filan şeyləri, biz sənə cərimə edirik. Nə qədər? 300 min avro. Təzəvvə isə bu əsl adrenalini bax o burada yaşayıb. Bir konfetə, bir konfetə. Bir şokoladı, maksimum 2-3 dollar qiyməti olar da şokoladında, onun artıq nə olar ki? Yiyib boğazında qalıb, qalmayıb, demək olmaz herhalde söhbət 300 min avro cərimədən gedir. Səbəb də odur ki, vertolotu icazəsini minmisən, vertolotu helikopteri sənədsiz idarə eləmisən, sənədsiz ümumiyyətlə hansı ölkənin sərhədini keçmisən, sənədsiz olaraq haradasa icazəsi olmasa, haradasa bir yerə enmisən. Bütün bunların hamısı yığılır, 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 yığılır və 300 min avro cərimə. Düz. Görürsən, ona görə də birdən-birə beynindən arzu olaraq helikopter sürmək keçsə ehtiyatlı ol. Arda deyə, arda sürədə. Yox, olur da, dünənki hadisədən sonra hər şey ola bilər. Beynindən belə çox maraqlı fikirlər keçir də sən. Və İsveçdə isə nə baş verib? İsveçin bir kəndində isə xilas edicilər sığın. Sığın bilirsən də, lois. Çox maraqlı heyvandır, hə. Sığını xilas ediblər, amma nə cür və hardan? Ağacdan xilas ediblər sığını. Sığın ağaca keçir? İş arasındadakı bilməyənlər üçün deyim, sığın ümumiyyətlə ağaca çıxmır. Bəs bu necə olub bu? Ay, sağ ol. Adama qəribə gəlsə də, hər halda sığın ağaca çıxa bilib. Məsələ ondadır ki, sığın yerə tökülən almaları yeyə gedir və qarşısına yerə düşmüş və qışqırmış almalar çıxır. Və bu da mənə çox maraqlı gəlir. Nədən söhbət gedir? Sığın qışqırmış almaları yiyəndən sonra sərxoş olur. Elə bir alma rağı içib də bu sığın. Və ondan sonra sərxoşluqdan özündə cəsarət hiss eləyən həmin o heyvan başlayır ağaca çıxmağa ki, mən ağacdakı almaları yeməliyəm. Çıxır və təbii ki, xoşuna gəlib də. Xoşuna gəlib də, cəsarətlənib də bu içi. Məclisi davam eləmək istəyib də. Alma rağından dadına baxıb və yuxarıdakı almalara tamah salıb başlayıb onları yeməyə və bir də hamı ayılıb ki, sən sığın çıxıb ağaca və orada ilişib qalıb. Bu buynuzları, ağaca sığınıb. Hə, ağlı başda ağaca ilişib qalıb və ona görə də Malqarıya baxan fermer xilas ediciləcələr dərhal xəbər edib, zəng edib ki, bəs gəlin sığını ağacdan düşürdün. Təbii ki, xilas ediciləcələr də əvvəlcə elə bilər ki, fermeri içib, çünki sığın ağaca çıxa bilməz. Ki, qardaş, özvə gəl, yox, bəs hamı ayıqdır burada, problem yoxdur, gəlin baxın. Bir dənə sərxoş sığındır. Sərxoş sığındır. İndi o təzəvvəcədə düşürdən, nələr baş verir, bıraxma, hə. Sığın ağacda yaşayır, da xəbərimiz yoxdur. Belə söhbətlər olub 100% orada. Amma hər halda, məcbur olmaq ki, sığını ağacdan düşürdəndən sonra özünü sakit aparsın deyənə bir müddət tövlədə saxlasınlar. Özünə gəlməyə... Tərbiyələndirlər də onu. Özünə gəlməyədi, hər halda sığın baxmada hazırdır da ona görə də o hazırlıqdan onu çıxartmaq lazım ya yox. Belə, hər halda mən istəyirəm ki, bizim qonaqlarımızı dəvət edim studiyamıza və həqiqətən də çox iki... Oy, maraqlı qonaqlarımız var ki, onlarla çox maraqlı söhbət eləmək olar. Və həqiqətən də hər iki qonağın ətrafında mən bilmirəm nə hansı hadisələr baş verəcək. Hər halda suallarımız var, müəyyən sürprizlərimiz var ki, onları hazırlamışıq. Amma bu hazırlanan sürprizlər və sualların ətrafında nədən danışacaq, onu da bilirəm. Amma nə baş verəcək, onu deyə bilmərəm. Görək nə baş verir də. Çünki həqiqətən də hər iki qonağla danışanda mənim aləmimdə... Nəyəsə, uzatmayayım. Birbaşa qonaqlar. Yaşayar görək. Yaşayar görək. Həm çox tanıdığımız aktör, həm o seriallarda belə... Sözün əsli mənası qeyri-adi rollarla yadda qalmış Ələkbər müəllimi dəvət edəm. Həm də ki, hər dəfə verilişimizə dəvət eləyəndə hadisə baş verir. Müğənni Samiradan söhbət gedir. Buyurun. Əla. Samira dərhal nəyəsə tutdu mahlarda, ona görə
Hansı məqamı tutdun yoxsa necə? Yox, mənim sənət həmkarlarımdır və bizim hər zaman alqışa ehtiyacımız var əslində. Və gözəl doxudular, alqışladım. Nəyimiz də olmasa alqış var. Üstümüzdədir həmişə. Həmişə onu əlimizin içində də istifadə edə bilərik, problem yoxdur. Bəzən bir də görsən tənbəllik elər o alqışları da. Olur, razıyam. Olur. Ona görə nəzərə alsaq ki, sizin verilişinizdə bu belə gözəl musiqiçilərdir, gözəl ifaçılarda onları alqışlamamaq mümkün deyil. Samira, onda sənin hər cümləndən sonra mən əl çalsam bu təəccübü görsənməz ki? Yox, artıq onu dağ eləmin də yaxşı. Nə qədər bol olursa bir o qədər yaxşıdır da. Baxır nəyə görə siz mənə alqışlayacaqsınız də. Yox, elə belə əgər, yox, istəmirəm. Mənim ifama görə mənə alqışlayacaqsınızsa... Olacaq, bu dəqiqdir. Yetər ki, ifama görə mənə alqışlayın, mənə bu bəs eləyir. Oldu, başda. Bunu mənim ümumiyyətlə yadımdan çıxartmaram. Hər halda görə birazdan bu yaxın vaxt ərzində nələr başlayacaq deyə. Mənim ki, mənim siz necəsiniz? Şükür Allah. Mən də musiqiçiləri salamlayıram. Sizi salamlayıram. Sağ ol. Ekran qarşısında bizi izləyən bütün tamaşaçıları alqışlayıram. Bu gözəl verilişi alqışlayıram. Uzun ömürlü olsun. Hamınıza can sağlığı arz edirəm. Bugün bayram günüdür. Bayramımız mübarək olsun. Sağ ol, çox sağ ol. Serialda, qardaşlar serialında. Bəli. Belə həmin o qardaşlar serialında dünəydi, sağa gündür, dünəydi. Dünəydi. Dünəydi, birinci dəfə idi. Əslən qalsa ömründə birinci dəfə idi ki, bəlkə də bir... Mən bir də Ələkbər müəllimdən soruşum da. Ələkbər müəllim, necə oynadı İlqar bəy? Düzünü. Necə oynadı? Ələkbər müəllim, siz sonra mən də deyəcəm, buyurun. Birinci sizliyində, siz peşəkar aktyorsunuz. Mənə elə gəldi ki, birinci dəfə üçün çox yaxşı idi. Çox yaxşı idi, birinci dəfə üçün. Amma gələcəkdə yəqin ki, ardıcıl gələcəkdə, yenə çəkiləcəksə də biz nə yoxsa elə bir... Ümid edirəm ki, yox desəm, biraz pis çıxar, hə desəm, çox belə başımdan çox yaxşı çıxar deyənə, ona görə mən heç nə demirəm. Hər halda indi gözləyirəm. Mən sadəcə susmaqdan istifadə edəcəm, susmaq haqqından istifadə edəcəm. Konstitusiyamızda bu haqqı mənə verir. Bəli, ona görə də istifadə edirəm onunla. Sadəcə mən gözləmə mövqeyindəyəm. Gözləyək, qoy tamaşaçıların da fikrini bilək. Deməli, Dürənlərin məni birinci dəfə idi ki, seriala çəkirdilər və orada üç səhnə idi və o üç səhnədə müxtəlif məqam. Birində deməli, sevgili bir insan oynamalıydım, eyni adam olma, amma sevgi səhnəsi oynamalıyım. İkincisində belə çox özündən rahat, razı, imkanı, şəraiti, vəziyyəti olan bir şəxsi və üçüncü səhnədə artıq qəzəblənmiş, hissli bir şəxs. Eyni adam sadəcə üç vəziyyətə düşürdü. Ən maraqlısı nədir ki, sevgi səhnəsi qətiyyən oynaya bilmədim. Hərçənd ki, Azərbaycanda hamı romantikdə belə baxanda da hamı o sevgi səhnəsini daha yaxşı oynaya bilər də. Əslində, təcrübələnmirəm nəyə görə, çünki illərdir, belə deyək də, illərdir sizi seyr edirəm efirdə, ciddi proqramlar, verilişlər aparırsınız. Yeganə olan, deyəsən, bu verilişdir ki, bir balaca təbəssüm yarandı. Təbəssüm sizdə yarandı. Nəhayət ki. Nəhayət ki. Ona görə də təəccüblənmirəm əslində. Amma əsəbi adamla belə özündən o razı olan məqamları çox yaxşı oynadınız. Yaxşı oynadınız. Deyəsən, bəlkə də oynamamışam. Bəlkə də yaşanmışam onları. İndi hər halda Ələkbər müəllim deyə bilər. Ola bilər. Bilmirəm, hər halda bunların hamısını hələlik qoyuram bir kənara. Rejissorumuz Ramin bəy elə bir insandır ki, o istədiyini almayana qədər təkrar-təkrar çəkəcəkdir. Mən havanın soyuqluğunu nəzərə alırdım orada. Küçədə çox dayanmaq istəmirdim, onu başa düşdüm və dərhal mümkün qədər tez oynamağa çalışdım ki, soyuqda dayanı bəsləyir. Bizim günümüzü gördün də, nəfində idi də. Onu mən hələ ki, danışmıyorum. Hər halda inşallah gələcək seriyalar. Mən bir şey təəssüf edirəm, yəni çox üzr istəyirəm. Mən demək olar ki, televizora baxmıram, İlqar. Çox təəssüf. Amma burada əl çalmaq mən istəyərdim, amma əl çalmaq. Burada əl çalmın, hə. Amma sırağa gün anam gildi olanda, vaxtım oldu da, indi əyləşmişəm və anam da serialları izləyir deyə. Ələkbər müəllimin bir seriyasını izlədim. Naibə xanım Allah verdi və ilə Yesin Tükiyə. Çox maraqlı bir serial idi əslində. Deməli, özünüz yeni bir serial kəşf eləmişsiniz. Xoşum gəldi əslində. Bəli, xoşuma gəldi. Əslində qalsa belə bir serial var. Ona görə də tamaşaçının biri də artıb. Plus bir. Mən üçün maraqlı oturdum, baxdım, görürüm, baxıldıqca baxılır, maraq mənə gətirir. Hər bir təzə seriya, təzə bir söz deyir,
daha maraqlı olur. Ona görə də mən hamını, bütün tamaşaçılarımızı dəvət edirəm ki, şənbə günü saat 8-də yaddan çıxarmasınlar. Qardaşlar serialdır, baxsınlar. Səmirə, bilirəm ki, hər adamla duet oxumursan, məsafə saxlayırsan belə, ağıllı başlı məsafə saxlayırsan. Yaxşı, bunu başa düşdüm. Bəs dünya ulduzlarından kimi ilə duet oxuyardın? Ooo, kömək edeyim. Siyahı uzundu, yoxsa... İnanın ürəyimə damdı, bildim mi onu deyəcəksiniz? Whitney Houston'dan oxumaq istəyərdim. Ümumiyyətlə, o xanımla tanış olmaq istəyərdim. Çünki nə öyrənmişəmsə, ondan öyrəndim. Yəni, illərcə ona qulaq asıram, onun pəristişkarıyam. Yəni, heç bir hərəkəti ilə heç vaxt o mənim gözümdən düşə bilməz. Yəni, mənim xəsiyyətim elədir ki, mən bir insanı sevirəmsə, bir insana bağlanıramsa, sona qədər gedir. Və Whitney Houston onlardan elə biri idi ki... Lady Gaga. Yox. Beyoncé. Ooo, Beyoncé. Rihanna. Desəm, yox, köməkçim inciyər məndən. Aydın, məli yox, başa düşdüm. Yox, desəm... Köməkçə eşitmir, problem yoxdur. Əslində, yox, maraqlı xanımdır, maraqlı repertuarı var. Mən onun repertuarından bir dəmə mahnı bu yaxınlarda oxudum. We find a love when it's hope and place. We find a love when I hope and place. We find a love when I hope and... Yəni, məşhur mağdısı. Onu ifadə... Ah, alqış gəldi. Ah, gəldi. Amma məndə belə... Alqış gəldi. Amma siz alqışdan mağdısınız. Paxıllıq mı başqa şeydir? Paxılsınız. Yəni, yerində alqışdan mağdı. Ona görə o rolu yaxşı oynadınız, ha. Amma mən sadəcə müəyyən bir məqam var ki, orada əl çalmağa hazırlaşam. Amma siz bu mağdını ifadə edin, məndə elə tə Sadəcə olaraq, o sizdən o mahnını oğrayıb, birinci oxuyur. Yox. Yox, belə bir şey yox. Selin Dion. Oxuyaram. Nicki Minaj. Nicki Minaj. Hə. Qırla. Yox, yaraşmaz mənə sanırım. Allah Pugaçova. Yaraşmaz mənə oxumaq. Yox, Allah Pugaçova yaxşı mı? Çarıb dayı. Yox, yaxşı da elə belə demək. Onun yaşını nəzərə alsaq, sadəcə yaxşı müğənniydi. Safiyyə Rataru. Safiyyə Rataru yaxşı müğənniydi. Yox, sadəcə mənim nəbzim, yəni o istiqamətim ora deyil. Mənim istiqamətim qara dərili müğənnilərdir. Yəni, mən onların musiqisini sevirəm. Afrik Simon deyil, nə daha biri başladı. Steve Wonder'la oxumaq istəyərdim. Boyz II Men'la oxumaq istəyərdim. Amma bunlar arzu olaraq arzu qalacaq. Siyahın gerisində birazdan baxacaq. Hər halda Sif Dəsin eləyə bir dənə keçək reklamlara. Reklamlardan sonra mütləq... Şadan qrupu. Yadıma düşdü, mütləq əl çalmalıyam, aydın məsələdir. Yaxşı, Səmirə, duet arzularından danışdıq. İndi solo arzusunu həyat keçirməyin əsl məqamıdır. Bu arzu olmayacaq, artıq olacaq. Bu reallıqdır. Bu reallıqdır, bəli. Bunu eləmək asandır. Buyurun. Thank you.
olsa gülə bilmərəm. Bir saxta baxışa sən saxtan məni. Daha çağırsam da gələ bilmərəm. Bir saxta baxışa sən saxtan məni. Daha çağırsam da gələ bilmərəm. Elə oxudu ki, adamın axtarmağa gəldi. Belə oxudu. Mən yeri gəlmişəm, dürəndə qalıb sənə bir axtardığım bir məqam var. O da sənin o şeirindir. Cüzrama. Bəli. Ehtiyatda da bu günlərim olacaqdı. Bəli, bəli. Laf yaxşı. Bizim bir adət ənəmiz vardı. Bir qədər olaraq biz ümumiyyətlə Azərbaycan şairlərinin, yazıçılarının ümumiyyətlə qətiyyən fikir vermədiyi həşəratlar, heyvanlar var ki, onları yaddan çıxarmamağa qərar gəlmişik.
Cırcıramalar, hörümçəkləri, ac qanadlar, ağrılar və s. və onların hamısında şeir yazır. Tarakan, taxta bitib, bütün bunların hamısında şeirləri var. Zamana uyğun şeir yazır da. İndi ümumiyyətlə insanları təcrübləndirmək istəyirsənsə, yəni belə şeirlər aktualdır əslində. Mütləq, cırcırama şeiri var. Yəni indi artıq mən səni gördüm ilk baharda və yaxud mən səni sevdim ilk baharda. Olmur. Sən məni tərk etdin, boranda, qarda. Artıq bu aktual deyil. Keçmir, bəli, ona görə də cırcıramanı eşidəndə yadında saxla, bu fantastik bir iş olmalıdır, hələ ki eşitməmişəm. Hələ ki, mən, sizi küçədə tez-tez tanıyırlar. Mı? O sual idi artıq. 11-i yaxınlaşıb mənə deyir ki, necəsiz, deyirəm, çox sağ ol. Biliyorum, o birisilər də yaxınlaşıb, qayıdıb deyir, bilirsiniz kimdir? Bu, badımcan yiyən bayramın qaynatasıdır. Yenə o qardaşlar serialında, qardaşlar serialı təzə gedir deyə tamaşaçılarda böyük maraq yaradıb. Görürsən, yaxınlaşıb sual verirlər. Yəni, aktyorlarla maraqlanırlar, səhnələrlə maraqlanırlar. Deyirlər, badımcandan qızın duruna daha nə hazırlayacaq? İnşallah görərik. Amma indi mən o sual başqa bir formada verim. Ələkbər müəllimin qardaşı olmaq çətindir, yoxsa Namiq mənanın? Çünki Namiq məna mən sizin qardaşınızdır. Və yaxud siz onun qardaşınızdır. Yox, o sizin qardaşınızdır. Yəni ki, ikiniz də qardaşınız. 15 yaş balacadır da, hər halda o sizin qardaşınızdır. O mənim qardaşım olar. Yəni, Namiq məna, mən bir qardaş kimi fəxr edirəm ki, yəni mənim elə bir qardaşım var. Bəs o necə? Yəqin ki, o da fəxr eləyər. Nə? O, ucağımda böyüyüb. Yəni, 15 yaş məndən balacadır da. Mən təsəvvür edin, neçədən şapalaq deyib ona siz tərəfdən. Ya. 15 yaş fərq var, deyməli. Son 5-i idi, ya, son 5-i əl qaldırmaq. Qardaşım, mən mövzudan, yəni, bilmirəm də, nə baş verir. Mən sizə deyim, Namiq məna, məşhur meyxana ustadlarımızdır. Bədiyə, bədiyə. Əlişvər müəllimin qardaşıdır. Nə gözəl, serialda. Yox, realda. Doğrudan? Bəli. Reallıqda, qardaşlar, doğma qardaşlar. Nə gözəl. Mən də bilmirdim. Mən də bilmirdim, indi bildim. Mən də bilmirdim, həqiqətən, indi bildim. Heç kəs bilmirdi. Çox az adam daha doğrusu bilirdi. Siz bilirdiniz, uşaqlar da bilmirdilər. Sən demək, insanlar bir-birindən qardaşlı olurlar. Görürsünüz də. Beləcə, amma gizlədirlər. Hətta. Hərdən. Ona görə soruşdum ki, kimin qardaşı olmaq daha çətindir. Tanıyırlar. Tanıyırlar mı? Mı, bəli. Məndən bəzən soruşurlar, deyirlər, sən də bədiyə deyirsən, meyxana deyirsən. Deyirəm, yox qardaş, hər ən öz sənəti var. Onun sənəti bədiyə deməkdir, bədiyəsin deyir. Ümumilikdə buna meyxana deyək, əkibəm. Meyxana deyək. Bizim qədim folklarımız bu meyxana. Siz onda yəqin ki, meyxana deyə bilirsiniz. Yox, yox. Sizə bir istedad keçməyib? Yox, yox. Yox, daha doğrusu, Ələkbər müəllim yaşca böyük olduğundan həmin istedad Ələkbər müəllimdən yan keçib Namiq mənaya dəyib. Amma mən bildiyimdən Ələkbər müəllim yaxşı opera oxuyur. Operada iki tamaşada oynayıram. Biri Arşın Mallanda Vəli oynayıram. Digəri isə o olmasın, bu olsun tamaşasında Həsən Qulu bəy oynayıram. Musiqili teatrda, işlədiyim doğma teatrımda isə deməli, vaxtı ilə Arşın Mallanda Əsgər bəyi də oxumuşam, oynamışam. Həm rus dilində oynamışam, həm Azərbaycan dilində. Bəlkə bir parça oxuyasınız. Mən başqa cürə deyərim. Mən hətta başqa cürə deyərim. Bir qədər olaraq parçanı oxumaq sadədir. Niyə? Çünki bilir, sözlər var, melodiya yaddadır, oxumaq var. İndi gəlin, bunu bir balaca çətinləşdirək. Sən də xoş deyirsən. Ax, az aşın duzu deyirəm mən. Ona görə o rolları yaxşı oynamışsan. O kiro, hələ bilmək olmaz. Hələ görəcək, hələ heç də deyə bilməliyik. 2 həftədən sonra inşallah. Mən çalışacağım ki, Apiretta ilə növbəti sualı sizə verim. Apiretta musiqisinə mi deyim, səsinə mi deyim? Siz də mənə cavabı Apiretta üslubunda verin. Maraqlıdır. Ömrümdə birinci dəfədir. Bilmirəm, o ümumiyyətlə nə qədər düz olar, amma hər halda operatorun mən biləndə heç qafiyyə zaten heç nə yoxdur, elə belə oxuyursan da gedir. Bəli, bəli. Ürəyindən kesən nədir? Ümumiyyətlə sizin üçün məşhur olmaq, tanınmaq nə dərəcədə önəmlidir?
biraz belə. Emosiya, emosiya, emosiya aldım. İndi bu lafı rəhb edəm. Xoşuma gəldi. Yeri yox idi, yeri. Hə. Mən istəyərdim ki, elə... Qoy xanımı bəy aparıb tezliyilə toy eləsin. Qoy xanımı bəy aparıb tezliyilə toy eləsin. Səni dəcə mən alaram, mən də bir bəy olaram. Səni dəcə mən alaram, mən də bir bəy olaram. Polum var. Var, var. Polum var. Biram var. Polum var, gəlmərəm. Bilirəm, gələrsən. Уходи, жить без тебя я не могу. Стой, погоди, не уходи, жить без тебя я не могу. Ты посмотри, как я хорош, лучше меня ты не найдешь. Ты посмотри, как я хорош, лучше меня ты не найдешь. Деньги есть? Есть, есть. Деньги есть? Есть, есть. Сорока. Деньги есть, выйду я, дай выйдешь за меня. Деньги будут, выйду я. Ах ты, козочка моя. İlqar ingiliscə də gözləyirdi, ingiliscə və bu olmadı. İngiliscə. Sualım cavabsız qaldı, əhvalım çorlandı. Biz nə yadıma düşdü, İlqar Moydadır multfilmi. Orada Moydadır. Uşağı məcbur edir ki, yunsun, o da yumur. Səs onu oxşadı, pembə. İndi mən də yavaş-yavaş onu çalışırdım ki, o məşhurluğun aydın oldu, hər iki yüzü maşallah bu istəyirdi. Amma bu verilən suala bunun nə qədər aidiyyatı var, onu mən tuta bilmirəm, hələ ki, mən. O sual necə oldu? Keçdik də o sualın üstündən. Keçdik, sabahlarım inşallah verirəm o sualı, problem yoxdur. Bizim bir rubrikamız var və həmin rubrikada bir qayda olaraq bizim Jose, həm də Bernardo, hansı ki İngudu, PR-la məşğuldur. Amma qara yaxır. PR-la bir yerdə, PR-ın özünə qara yaxır. Elə ona görə də həmin o rubrikaya, bir qədər PR-ı ağ edirlər, təriflilər. Bu adam özünə uyğun olaraq tamam başqa bir formada PR-dan məşğuldur. Ona görə də bir dənə həmin o rubrikaya baxaq, sonra davam edəyərik. Getdik. Salam, xoş gördüyəyiniz. Mən buradan Qaradağ, Qaraçıxır və Qaraməriyyəm uşaqlarına salam göndərmək istəyirəm və Niagara uşaqlarına isə soruşmaq istəyirəm. Niagara? Mən bu rubrikaya başlayandan sonra bəzi şov-biznes nümayəndələri hətta qara basmalarında da mənə gördülər. Görəsən, düz əməli nəsə görə bilirlər? Onları bilmirəm, amma mən gördüyümü görmüşəm. İndi sizə də danışacaq. Hörmətli Eza xanım. Nə oldu? Hörmətli Tolik, mən başa düşməm. İnsan bir dostu olar, iki dostu olar. Daha 100 mindən artıq Instagram dostu nədir? Özdə, Instagram yox, Instagram. Nə oldu, nə oldu? Dəyərli canab Qızılışləgir. Yox, yox. Çox dəyərli canab Qızılışləgir F.A. Axır vaxtlar F.A olmuşsunuz, görsənmirsiniz. Məndən sizə bir məsləhət. Özünüzdən nərdivan gəzdirin. Nə oldu, nə oldu? Hörmətli Toylar Kralı Səməd Səmədov. Taxtımız ortalıqda qalıb, nə məsələdir? Elə gələn də oturur, gedən də oturur. Özümüz də axsaqqal kişi qalmış soyaq üstə. Əşi, olmadı, olmadı da, əh. İqar, Bernardo nə olduğunu yaxşı tapmışdı. Yaxşı tapır, o həmşə tapır. Və ən əsas odur ki, itirmir sonra. Ən vacib o odur. Bu belə. Nəyəsə, bu hələli qoyulub bir qırağda. Ələşmə mələm, insanlar adətən tək qalanda belə bir cür olurlar. Belə bir cür. Nə cür daha demirəm, amma fakt hərhalda bir cür və hətta ağlasıqmaz nələr seyirlər. Misal üçün, adam vacib tək qalanda raqatqa ilə başlayırmaq ilə çay vurmaqda. Məsələn, hələ belə mən istəyirəm onu. Sizdə var elə cəhətlər?
tək qalanda ağla sığmaz bir hansısa bir hərəkət hansın ki, yalnız tək qalanda edərsiniz. Yo, mən elə tək qalmam. O qədər tək qalmayım deyə sənə gəlmə. Yo, mən elə tək qalmağa heç vaxtım da yoxdur, ancaq elə işlə, yüzlə, kollektivdə, çəkilişdə evə gəlirəm, nəvələr yapışır yaxamdan. Hamamda tək qalır, başlayır oxumağa. Və niyə görsə bir də ona gəlir ki, səsi var. Hə, hərdən olur. Və gəlir müğənni olur. Küçələrə su səpmişəm, küçələrə su səpmişəm, yar gələndə toz olmasın, yar gələndə toz olmasın. Elə gəlsin, elə getsin, elə gəlsin, elə getsin. Aralıqda söz olmasın, aralıqda söz olmasın. Dünənlərim rapper Malik bizim qonağımız idi, Evici Malik. Dünənlərim qonağımız idi və rapper olduğuna görə ona mən balaca bir oyun təklif elədim ki, hər halda rapperdir, qafiyələrlə işləyir. Dedim ki, bəs müxtəlif sözləri sənə deyəcəm, onlara avtomatik qafiyə tapmalısın. Bu adam sözlərə qafiyə tapmayanda bir sözlə istifadə edirdi. Deyirdi kələm. Kələm. Hə, yəni tapmadı da, keçdi, yəni pas. Pas əvəzi. İndi mən maraqlı bir hadisə baş verir. Düzdür, laf belə oxşatmaq istəməz, amma Ələkbər mənə sual verir, Ələkbər mənə bu müqabilə mənə oxuyur. İqar, tək qalanda bu mahnını oxuyur da, mən belə başa düşdüm. Hə? Mən belə başa düşdüm, nə tək qalanda mahnını Ələkbər mənə oxuyur. Tək qalanda oxuyursun. Tək qalanda, amma bu ağlasığıma sarsın. Elə yerdə tək qalıram ki, daha indi... O ancaq oxumaq lazımdır. Mütləq oxumaq lazımdır. Başqa heç də. Aydındır, lap yaxşı, olsun, problem yoxdur. Samir, ev işlərinin içində ən sevmədiyiniz hansıdır? Ən sevmədiyim, ən sevmədiyim, ən sevmədiyim. Görürəm, niyə görmürəm? Hətta, görsən, ev işlərini də görürəm. Mən sevirəm qab yumağı, amma siz sual verdiniz ki, nəyi sevmirsiniz? Bəli, ən çox nəyi sevmirsiniz ki, belə zindəyiz əhli özgür. Yəni, nə görə dedim, qab yumağı sevirəm? Qab yuməyi heç kim sevmirəm. Yəni, yadıma salarım ki, nəyi sevmirəm? Qab yuməyi sevmirsiniz, bu aydındır. Ütüləmək niyə xoşduyuram? Yox, normal. Sadəcə, məsəl üçün ki... Mən bilməzdim ki, köməkçi sizə evdə işlərində kömək edir. Mən bilməzdim ki, köməkçi edir. Kömək edir ki, yəni ki, bəlkə bunu xoşdan... Hər anlamda köməkçi də kömək edir. Pəncərə silməyi. 12-14-cü mərtəbədə. Yox, o 7-ci mərtəbədə. O da az deyil. Sadəcə o pəncərəni silmək var, biraz çətindir. Hansı tərəfdən? Bu yüzdən, küçə tərəfdən, yoxsa ev tərəfdən? Bu tərəfdən. Bu tərəfdən, bəli, o riskdir, onu başa düşürəm. Türklər demişkən, dışarı tərəfdən. Dışarıdan. Dışarıdan təbii riskdir. Deməli, ekstremi sevmirsiniz. Yox, qorxuram. Bir dəfə Antalya'da mənim indiriblər o paraşuta, Allah hamd olsun, inanın. Dedim, bəs salam. Pəncərə silmək gözümün qabağından gəlir. Pəncərə nə deyə? Vay, vay. Həyatımla vidalaşırdım, dualar oxurdum ki, bəs salam, mən niyə çıxdım? Siz də mənə allatmışdılar ki, yox, yuxarı çox qalxmayacaq, narahat olmayın. Mən sonunda deyirsiniz ki, qurban varam 7-ci mərtəbədən pəncərə silmək. 7-ci mərtəbə nədir? Sahil orada qalıb dənizin ortasındayım, qışqırıram, bunlar da özləri üçün sürürlər. Özlərində işinməz deyə vurublar. Hə, özə demişəm ki, gördünüz ki, qorxuram, gördünüz ki, əllərimi belə eləyirəm, deməli qorxuram, mənə indirin. Yox, heç veclərinə dalmadılar. Onlar da elə bilək ki, sadəcə paraşütlə idarə edirsiniz. Təsəvvürün, oradan sonra düşmüşəm, gedmişəm, sonra çəkiliş idi deyənə, mən məcburiyyət qarşısında qalmışdım. Qorxa-qorxa oradan çıxmışam, gedmişəm, şeyə minmişəm, bunların bu yuxarıda funikulör deyirəm ona. O da 2200 metrliydə. 2200 metrliyi funiklora? Bəli, təsəvvürən ki, qorxuram, deyəndə Allah eləməmiş, o da düşsə yerə, vəssalam, şüddanmam. Həmin gün mənim üçün siz doğrudan da çox vahiməli bir günü idi, İlqar. Vahiməli bir gündü. Ona görə də, yəni, amma 7-ci mərtəbədə qaldığım üçün yox, sadəcə pəncərə silməyi sevmirəm.
məsələn tutalım ki, indi əlbəttə ki mən o işləri görmürəm, amma təsəvvürən rayonda yaşayan xanımlar, bax o yorğan döşəyi vurmaq falan, yun çırpmaq. Yun çırpmaq. Yəni mən onu düşünürəm ki, mən onun öhdəsindən keçmərəm. Uşaqlıqda eləmişəm, nənəmə kömək eləmişəm. Pəncərə sevmişsiniz, oradan baxmağı da sevmişsiniz yəqin. Artıq öz yəni mərtəbəmə öyrəşmişəm və pəncərəm bağlı olduğu üçün belə bax. Ehtiyatlı olsa bax. Şişə var, bir şey olsa hop deyəcəm, problemi yoxdur. Aha, yəni amma bir deyirsən harası qonaq gedirəm, kimsə deyir 16-cı mərtəbədə, 13-cü mərtəbə. Təsəvvürən gəlib burada bir dənə pəncərədən aşağı baxanda, Deməli qorxu var hündürlük qarşısında. Ha, mələ gəl ki hər kəs qorxar yəni. Yox, hər kəs qorxmur məhsdən qalsın. Mənim hündürlükdən çox xoşum gəlir. Ha, yox, mən qorxuram. Düzünüm. Əli bəy, vaxt yetişdi, vədə tamam oldu. Amma reklamdan sonra. Reklamdan sonra mütləq Əli bəyin şeirdir yoxsa qəzəldir? Yox, şeirdir. Şeirdir. Cırcırama şeiri. Sərbəstə cırcırama şeiridir. Bunu mütləq eşitmək lazımdır. Amma reklamlardan sonra. Getdik. Sen aşk için önce hal sonra hoş gelir. Her seferinde canım yana, aşk bana yalan verir. Kim ne derse desin aşk için önce hal sonra hoş gelir. Her seferinde canım yana, aşk bana yalan verir. Romantikanın bir növüydü. Bəli. İndi ikinci növünə gəlib keçmək var. Bu romantikanın insani növüydü. İnsani. Mən onu həşərat növünü. Cırcıramey növü olacaq indi. Bəli. Məsələn, həmin o cırcırama şeyinin artıq vaxtı gəldi, çatdı və Əli bəy, buyur. Əvvəlcə bir dənə qəşən bir lə versinlər sənə, yoxsa necə? Hə, bir damcı. Bir damcı, bir dənə. Re versinlər. Re versinlər, yaxşı. Re də verə bilər. Re də maraqlıdır, re də maraqlıdır. Mən böyük bir meşədə əziyyət çəkən cırcıramanın taleyini danışacağam indi. Meşədə cırcıram var. Boş-boşuna qapı kimi cırıldama. Sənə kimdir qulaq verən cırcırama? Bu meşənin aslanı var, şiri var. Səni bir nəfəsə udar. Hədəliyər tülkülər, parçalayar canavar. Daha bəsdi cırıldama. Uşaq kimi hırıldama bu meşədə, kəs səsini ürəyində cırılda, öz haqqını öz içində mırılda, yerini bil, köpəklərə qoşulma, meşədəki böcəklərə meyillən, ağaclara, çiçəklərə meyillən, cırcırama, başqa yerdə cırılda, bir də sənə deməsinlər, qırılda. Bir də sənə demək. Və bu anda İlqar Və bu anda İlqar Mən bu gecə qapını Xəyallar üçün açdım Kəsildi küləklər Ya dolundu o güllər Nə qədər çalışdım Unuta bilmədim Sözünü, kədərli özünü bu gecə yad etdim Harda qaldı o günlər, o şirin xəyallar Qayıtdı xəyallar, alışdı o dozlar Ağrımı kəstilər Mən səni yad etdim, mən səni qaytardım Saata Qapını bağladım Şamarı yandırdım Darıxmışam dedi Qayıtdı xəyallar Alışdı ulduzlar Bulutsuz göllərdə Mən bu gecə qapını Xəyallar üçün açdım Mən səni gözlədim Sən də gəldin yanıma Səhərə də qaldın Ulduzlu gecədə Mən yuxudan ayıldım Baxdım mə inə
seni yad ettim, ne seni kaytardım bir neçə saata. Şadan grubu ama Şadan grubunu alkışlayıram. Çok istedadlı bir gruptu. Uşaqlar var olun, üzr istəyirəm. Var olun hər zaman. Mən cırcıramanı alqışlamaq istəyirəm. İnanın ki, mən cırcırama öz yerində vallahi söhbət üzr istəyirəm. İndi biraz zarafat elədi amma ciddi. Mən elə yəni ki, cırcıramadan ilhamlanıb beləcə başladınız oxumağa. Amma sonra keçdim də yəni. Yenə də cırcıramayım. Yox, cırcırama yox da. Mən artıq getmə, getmə ya. Bu şehirdən sonra artıq cırcırama kimi qəbul olur. Orada başqa variant yoxdur. Yəni mən bir şey deyim sizə, İlqar, inandırım sizi. Bax, bugün böyük bir zövq aldım. Doğrudan da bəzən verilişlərə gedirsən, orada sıxılı vəziyyətdə oturursan, düşünürsən ki, bircə bu tez veriliş bitsəydi. Amma sənin verilişin o qədər maraqlı gedir və o qədər gözəl musiqiçilər bura dəvət eləmişsən. Ən azından Şadan qrupu buradadırsa, sənin verilişin hər zaman super olur. İnşallah. Bravo. İndi adət ənənələri pozdur. İlqar bəy, maraqlısı ondadır ki, deyir cırcırama, get, burada cırıldama. Bəli. Samirə xanım da oxuyur ki, getmə, getmə. Getmə. Bəs mən də onu deyirəm, bu bağlandı yer dərhal oldu. Mən cırcırama, cırcıramaya. O. O, yazığım gəldi. Bəli, olan sevgisindən o. Ona görə belə, yəni şübhə mən
Onların da ixtiyarı var axı yaşamağa. Aydın məsələdir. Təbiətimizi qoruyurlar. Qorbəs şeirlərlə qoruyur da bu neyin kişi nə olur. Alqışlayıram. Gözəl şeirdir. Mən nəyi dəqiqləşdirməsəm indi bizə adətən həm də nədir? Həmin o şeir səslənən məqamda, səslənəndən sonra qonaqlar növbəti şeir üçün növbəti həşəratın adını deməlidir. Ki hansı həşərata gələn verliklərdə ya qəzəl yazsın ya şeir yazsın. Hansı həşərata ələk verməyəm? Qarışqa. Olub. Zəhmət. Olub. Qarışqa. Olub. Olub qarışqa. Yoxsa olmayıb? Ayı, olmayıb. Olmayıb. Qarışqa. Olmayıb. Ələk verməyəm, qarışqa. Bəli, bəli. Vəssalam. Qəzəl yoxsa şeir? Onlar məndə sifariş verim. Ha, buyurun, buyurun. Buyurun, buyurun, verin, verin. Olsa işarada mənim maraqlıdır. Amma bilmirəm Azərbaycan dilində nə deyirlər ona. Rus dilində deyim mən. Boje korovka, uliti na ne. Tam poedetki. Tam poedetki. Kuşu katletki. May böcəyi. Mən birinci dəfədə boje korovka, anzetkalarının katletka yediyini eşidirəm. O Sovetin vaxtında idi də onun. Sovetin vaxtında yəni o qədər balaca katletka var. Bilirlər, bilirlər, ləyimə lazım da. Yox, problem yoxdur. Nə deyirik ki? Deməli birincisi gəlir qarışqa, sonra da inşallah may böcəyi. May böcəyi, may böcəyi çətin olacaq amma. Yox, may böcəyi daha kreativ olacaq çünki o maya aiddir. Ona görə. Onda gözləyirəm inşallah mənim mayda sağlıq olsun, dəvət eləyərsiniz. Bəli. Mayda o şey. Mayda may böcəyini mütləq. O şeir olmayacaq, artıq xəmsə olacaq. O da olar. Bir beşli yazacağım ben. Beşli yazacağım. Problem yok. Oturacak səhərə qədər burada İlqarım. Burada yıq da. Samirə xanım, var sosial şəbəkələrdə? Bəli, varam. Siz de varsınız Eşim Hanım? Bəli. Yox. Yox, yox, yox. Bəli, yox, yoxsa bəli. Ələkbər müəllim fikirləşdi. Bəli deyim sonra. Orada olum yoxsa yox? Yox, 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 olmamışsın. Yoxsuz? Yox. Heç birində? Heç birində. Əla. Amma bizim müğənnilər orada çox aktivdirlər, istər Instagramı, Facebooku. Amma ən çox, daha çox biz baxırıq Instagrama, çünki orada çox maraqlı şəkillər olur. Olur, indi baxacaq. Hə, indi baxacaq. Və həmin o şəkilləri də bir qədər biz burada çıxardırıq və bir yerdə də şərh edəcəyik, Ələşmə mənim. O, necə maraqlıdır. Onda şərh edəyərsiniz. Eləcəyəm. Əla. Əla. Lap yaxşı. Getdi. İlk olaraq kimin şəkili? Birinci ona baxaq, ilk olaraq böyük planda göstərir onu dərhal. Yenə də at. Bu artıq nəsə? Samirə şərh edir. Mən artıq o şərhimi burada deyə bilmərəm. Mənim gözüm biraz pis görür. O atdı qapqara. Yo, mən sizə bir şey deyim, Kamil. Uzanan atın quyruğudur. Mən yəni baxmışam onun Instagramının səhifəsinə. Ümumiyyətlə, Kamil çox zarafatçıl bir insandır həyatda. İllah da çatır. Burada da indi atla zarafat edirdi o. Və Instagrama da yüklədiyi bütün şəkillər həmişə biraz belə yumorla dolu bir şəkillər olur. Mən bilirəm ki, bir qayda olur. Atın arxa ayaqlarına artıq cips qoyublar. Deməli, artıq bir dəfə... Hə, hə, hə. Çünki, biraz yaxından olarmı o şəkili görsün? Deməli, söhbət də nə gedir? Yoxsa yox, hələ qoymayıblar, hələ qoymayıblar ayağına. Amma məndə belə təəssürat yanır ki, əgər at şıllaq atsa, atın ayaqları sınacaq. Çünki kifayət edir. Yox, bəlkə də quyruğuna baxır ki, qəşəng quyruğu var. Atın. Hə. Arxadan, quyruğuna baxır. Atın çox vaxt, Samirə xanım, dişinə baxıb. Atın daha çox, bəli, dişinə baxırlar, nəinki quyruğuna. Kamil niyə quyruğuna baxır? Mən axıcı dəfə atın quyruğuna baxan görmüşəm ki, onu bizim cəbiş bəndi kəsiblər ki, fiziki bir təcrübə keçsinlər. Amma Kamil burada nə edir, mən deyə bilmələm. Ona görə də işlə deməyəm, sadəcə olaraq baxıram. Yaxşı baxıq. Keçək, növbət şəklə keçək. Deməli, növbət şəkilimizdə bizim nanədir. Nanə yaşıllara bürünüb. Hə, bizim nanə burada deyəsən nanə əkir. Çünki əsələrsə qarmonya təşkil edir. Hər halda şəkilin gözəl rəngləri var. Rəngləri, hə, razıyam sənə. Şəkil doğrudan çox effektli bir şəkildir, maraqlı şəkildir. Elə bil deyir ki, mən nanə əkmişdim, amma başqa şey bitim. Hə, belə bir istiyaf vardır. Yoxsa evkalipt bitim. Mən nə əkmişdim, o belə bir şey var. Mən soruşacağım, ondan orada nə bitim, o hər halda özü dəqiq deyə bilərmi ki, mən orada nədə. Amma o bu yarpaqda, mən bilərim, nanə olmur, həm hər halda da. Amma botanika elmində böyük marağı var. Hər halda mənim də evimdə gülçək var, mən gülçəyi, təbii gülçəkləri sevirəm. Nanə əkirsiniz? Nanə hələ əkməmişəm, amma gülləri çox sevirəm. Yəni, mənim balkonumda çoxlu güllər var.
Yəni o dərilmiş artıq gülləri sevmirəm. 7-ci mərtəbədə. Hə, 7-ci mərtəbədə. Ümidvaram çoxlu kaktuslarım var. Ümidvaram ki, kaktusları pəncərənin qırağında düzmürsüz. Pəncərənin qırağına düzmüşəm. Amma pəncərə belədir də, bu da bu tərəfdədir, bax belə. Bakı küləyi hər şeyə qadirdir. Onu yayda qoyuram. Olur. Deməli gülləri yayda bura qoyuram. Yersiz, mən yayda ümumiyyətlə o tərəfdən keçmək istəmirəm. mən o qədər risk eləmərəm. Yox, narahat olmayın. Bəli, növbəti şəkilimiz, növbət. Canay Yusif. Can, Mir Yusifdir bu. Bir də hamı bu, bir, son bir həftədə Hind. Hə, bu Hind moduna girib hamı. Ümumiyyətlə bizim bu yox, bu Şeyx Yusifdir artıq. Bu Hind istiqaməti, bu daha çox şeyxlərin istiqamətidir. Radcalardan şey oxşamır axı, yox düzdür. Aparcımız düzdür, Radcaya oxşuyor. Həri? Radca Yusif. Radca Yusif yəqin ki, repertuarında Hind mahnısı olacaq. Hind mahnısı olmasa da, yəni yox. Yəni o niyə Mir Yusif Hind mahnısı oxusa ürəkdən gülərəm bir neçə ay. Sadəcə o üslubda bəlkə Hindistan musiqisinə yaxın bir mahnı yazıb və bəlkə də ora gedib. Ola bilər, Tac Mahalda bəlkə də klip çəkdirib. Ha, tamam sonra. Sultan olmaq niyyəti ilə gedib ora ki, baxım görəm orada nə eləmək olar, nə eləmək olmaz. Yusifdir də. Belə, növbəti şəkilimiz. Ooo, Kərim xəngəldir də o. Yox, Kərim, xəbər eləməz. Bu pəhrizdir, Kərim sayılı pəhrizdir. Yox, Gürcü xəngəlidir. Bu bəli, əsr xəngəlidir. Hə, doğrudan şadan baxsa dərhal, Gürcü xəngəlidir yoxdur. Klassik Gürcü xəngəldir və bunun adı Kərim Sayağı pəhrizdir. Əgər kərimləşmək istəyirsə, problem yoxdur. Mütləq, bəli. Bir var, aralarıysa. Yəqin soyuqda Kərim gedib, indi o Gürcü xəngəlini yiyir. Xəbər də eləmir. Başqa vaxtı qardaşımsan, belə, elə verilişə gələndə, tərif dalıcı gəlir, ha, Kərimdə. Yox, hər halda düşünürəm ki, Kərim elə insan deyil. Kərim elə insandır. Yox, yəni... Bəli, göz qabağında dər ki. Nimçəsinə baxın, orada cəmi bircə dənə xingəl var. Ələkbər məlim, mən xayiş edəcəm bu dəqiqə plan, ürü planı göstərsinlər. Yox, burada Ələkbər məlim, orada çox... Onun qabağında biri qalıb artıq. Artıq qabağında biri qalıb, bu artıq neçənci boş qabdır ki, dəyişirlər. Və növbəti sifariş də hələ qabağındadır, minimum orada bir 30-u yiyib. Nuş olsun, mən başqa işlə deyə bilmərəm orada. Kərimlə sabahsı gün mən görüşəcəm inşallah. Belə, keçək əsas məsələyə. Deyirəm, bu İnstagramda bir başa bəla olub. Bəli, başa bəladır. Bəli. Başa bəladır. Bəli, Samira. Əsas mən başa düşürəm ki, birinci vurmaqdır. Mən heç nə demirəm, problem yoxdur. Mən bilseydim, mənzələri də gətirərdim studiyaya. Öyrəndiklərin həyatda kömək və dadvas çatıb, yoxsa necə? Yox, birinci bunu sizə deyim ki, mən ora, yəni o kickboxinqa getməyən məqsədim kimisə döymək deyil. Mən peşəkar olmaq istəmirəm, sadəcə həvəskar. Yəni, mənim idmana çox böyük bir məhəbbətim var. Çox böyük bir meylim var və uşaqlıqdan hər zaman... Meylaqdakı adam döymək üçün nəzərdə tutulan kickboxingı? Mən adam döyənə oxşayıram. Bəli. Aha, şəkildən görsənir. Yox, o indi idman zalındadır, mən məşq eləyirəm və ondan böyük bir adrenalin alıram. Hündürlüyüdən almaz sözdə hər halda adrenalin. Yox, hündürlüyüdən almaz, yox, idmandan böyük bir adrenalin alıram. Və sadəcə sevdiyim üçün bu idman növünə məşğul olurum. Yəni, uşaqlıqdan mən Bayvik filmlərinə daha çox baxırdım. Rambo deyər, yoxsa Bruce Lee? Rambo, Bruce Lee hamısına baxırdım, amma ən çox Jean-Claude Van Damme'ın filmlərini seyredirdim. Və indiyə kimi də arzu edir, ki, belə tullanıb təpiyyatı belə fransızda, 180 dərəcə, 360 dərəcə fırlanıb. İndi ona söz vermirəm sizə, söz vermirəm, bunu eləyərəm. Hər halda Jean-Claude Van Damme kimi şpagata əyləşirəm, oturum. Bir dəli şeytan deyir, ikinci dəli şeytan demir. Yox, heç nə demir, oturmuşam. Şpagat, beləcə şpagatda siz belə oturursunuz. Efirdə bəli belə otururam, başqa cür otura bilmərəm. Aydın da başa düşdüm, eybi yox. Hər halda Ələkbər müəllim... İdmanla yalnız idman zalında məşğul olurum. Burada mən müğənniyəm. Burada bəli müğənnisiyim. Mən yaxşı ki, mümkün qədər uzaq məsafədə oturmuşam. Heyif ki, Ələkbər müəllim İnstagramda... Solaxaydır. Yox, solaxaydır öyle. Heyif ki, Ələkbər müəllimin İnstagramda şəkilləri yoxdur, çox heyif. Orada solaxa döyürdü, orada sağ idi. Heyif ki, yoxdur. Siz ona görə dediniz. Daha doğrusu, mən başım çıxmır ondan. Yəni, evdə bu qardaşlar... Namiq məna bilməmiş olmaz, Namiqin 100% başına çıxır.
Balaca da öyrətsin. Namiqlə bir evdə yaşamır. Bilirəm, hər halda indi qardaşda bir zəng edir Namiq. Mənə bir dənə profil açdı Instagramda. Yo, evdə açıblar. Yəni oğlum açıb. Aha. Hə. Bəzi şəkillər də tamaşalardan, sonra serialdan şəkillər qoyur. Davamlı olaraq istifadə eləmirsiniz də? Amma istifadə eləmirsiniz. Mən bir elə marağım yoxdur. Aydın, başa düşdüm. Hər halda eyb yox, problem yox. Düzələcək yavaş-yavaş. Mənim də çox şeyə marağım yox idi Instagramda, amma sonra xəstələndim. Mən minnətdaram sizə gəldiyinizə görə. Allah can sağlığı versin hər ikinizə. Ən əsası. Sonsuz təşəkkürlər hər birinizə, hər birinizə, bütün kollektivinizə. İnanın ki, doğrudan da çox böyük bir zövq aldım bu verilişdən. Çox maraqlı keçdi. Hətta deyirsiz bitir, belə tez bitməsini, yəni bitməsini gözləmirdim. Super. Problem yox, kameralar söndürüb söhbət edə bilərik. Hələ Şübə bəyim, Samira bizim bugün dəyib studiyamızın qonağı idi. Minnətdaram sizə. Buyurun. Sağ olun. Çox sağ olun.